Davam edir. Lənkəranda çiyələ sahələri az qala 3 dəfə artıb. Ötən il 185, bu il isə 500 hektar sahədə çiyələ yetişdirilib. Bir neçə gündür ki, çiyələ yığımına da başlanılıb, sahələrdən toplanan məhsul yerli bazarlara da çıxarılır. Rusiya və Qazaxıstana da ixrac edilir. Əməkdaşımız Pərvanə Əhmədqızı çiyələ təsərrüfatlarında olub, reportaj hazırlayıb. Lənkəranda çiyələk əsasən Vilvan, Şaxlaser, Cil, Xarxatan və daha bir neçə kənddə yetişdirilir. Havalar əlverişli keçdiyindən bu il sahələrdə bol məhsul var. Alıcı da çoxdur. Çiyələk elə yerindəcə taralara yığılır. Hər bir çitilin mövsüm ərzində orta hesabla məhsuldarlığı 1 kilogram civarında olur. Bu da nəzərə alsaq ki, təsərrüfatda 1 hektarda 50-60 min çitil yetişdirilibdir, əkilibdir. Bu da ümumilikdə 50-60 ton hektara məhsul deməkdir. Yığılan çiyələ yerli bazarlara çıxarılır, o cümlədən Bakıya göndərilir. Amma əsas hədəf xarici ölkələrin bazarlarıdır. 12 hektar ərazidə çiyələk bağı salmışıq. Lənkəran rayon Xarxatan kəndində gözəl çiyələk sortları becərdirilir. Bunlardan Kleri və əsas məşhur olan Murano sortudur. Yığdığımız məhsulların əsasən MDB ölkələrinə, Rusiyaya, Qazaxıstana ixrac edirik. Soyuducu kameraların olması fermerlərə əlverişli ixrac imkanları yaradır. Üstəlik də onlar əsasən uzaq məsafəyə itkisiz daşına bilən və alıcılıq qabiliyyəti yüksək olan sortlar əkib becərirlər. Gözəl məhsul yetişdirmək üçün də gərək qulluğunu düzgün eləyəsən, vaxtı-vaxtında eləyəsən, bitkini qidalandırasan, bitkinin yetişdirdiyi məhsul gözəl və sağlam olsun və həm də alıcı qabiliyyəti yüksək olsun. Rayonda çiyələ əkinlə marağın artması, sahələrin genişlənməsi daha çox dövlət qayğısı ilə bağlıdır. Bu dəstək sahibkarlara təsərrüfatlarını müasir tələblərə uyğun qurmağa imkan yaradır. Bu istiqamətdə dövlətimizin dəstəyini həmişə hiss eləmişik. Həm banklardan kreditlər və dövlət subsidiyası ilə götürdüyümüz texnikalardan istifadə edirik. Çiyələk yığımı oktyabrın axırlarına dək davam edəcək. Bu il Lənkəranda 5000 tondan çox çiyələk tədarükü proqnozlaşdırılır. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Günel Habilqızı, Cavid İsmayıl, ASTV Xəbər.